Bu cloud based sistemlər var, cloud sistemləri. Onlar necə təsir edəcək SQL sistemə? Yoxsa əksinə daha da SQL-ə olan SQL-ə ehtiyacı necə artıracaqsa azalacaq? Artacaq və ya azalacaq? Yenə yekunda cloud olsa belə, cloud sistemləri olsa belə, yenə məqsəd həmin datadan istifadə etməkdir. Düzdürmü? Okay, cloudlar servis kimi cloud-dan söhbət eləyiriksə, yəni məsəl üçün Amazon olsun və ya da Google olsun. Onlar virtual maşın kimi də bizə müəyyən bir şeylər verə bilirlər və ya hətta servis kimi də verə bilirlər ki, artıq hər şey var. Hər hansı bir installationla, implementationla ehtiyac yoxdur. Girdim, dedim mən nə lazımdır, avtomatik özü background hamısını hazırladı və mənə verdi. Amma yenə də mən yekunda data müraciət eləyəcəm. Nəticə etibarilə demək istəyirsiniz ki, fiziki olaraq hər hansısa bir bir yerdə saxladığımız məlumat cloud-a keçdikdən sonra bu yenə də SQL-in və yaxud digər bizim istifadə etdiyimiz dillərin təsirini azaltmır. Sadəcə bəlkə istifadə imkanlarını bir də genişləndirmək daha genişləndirməklə bağlı bir şey deyə bilməyəcəm. Çünki məsələ burasındadır ki, proqramlaşdırma ilə artıq SQL bir-birinə artıq qarışmağa başladığından həm də o imkan var ki, mən proqramlaşdırmaq tərzili də məlumatlara müraciət edeyim. Məsəl üçün Python pandasını götürək və yaxud da PySparkdan danışdıq. Spark-ın özündə mən SQL kimi də məlumatları transform edə bilərəm və yaxud da komandalarla, Python komandalarla da edə bilərəm bunu. Yəni bu artıq zövq məsələsidir. Bir yerdə daha belə geniş bir anlayış olur SQL demək. Çünki SQL əslində həm reporting üçün, həm data engineering üçün, həm elə sizin qeyd etdiyiniz PLSQL dediyimiz nöqtədə artıq sistemlərin developmenti üçün də istifadə olunan bir şey olduğuna görə. SQL bir növ Python kimi daha datanı işləmək üçün daha universal bir əlifbası kimi.